Məni çoxdan izləyənlər deyir ki, əvvəllər sizin saçınız az idi. İndi nə etmişsiniz ki, saçınız sanki geri qayıdıb? Əvvəlcə deyim ki, bu video heç bir reklam xarakteri daşımır. Sadəcə mən sizinlə öz təcrübəmi bölüşürəm. Tanıdığım insanların ciddi nəticə əldə etdiyini gördükdən sonra öz üzərimdə sınamaq istədim. Əvvəlcən YouTube-da bu haqda videolara da baxdım. Bunun müsbət və mənfi tərəflərini də izlədim. Həmin ləvazimatları sifariş etmək qərarına gəldim. Deməli, bizə lazım olan bu iki dənə ləvazimatdır. Biri ucu iynəli daraqdır. Bu belə extra hair adlı yaşıl serumdur. Müxtəlif adlarda da var. Tərkibi demək olar ki, əksəriyyətinin eynidir. Hər gün təmiz saça 2 dəfə bu proseduru yerinə yetirəcəksiniz. Aralarında fasilə mən axtardığıma görə 6 saatdan az olmamalıdır. Deməli, bir səhər, bir axşam təmiz saça. Əvvəlcən bu iynəli darağı götürürsünüz və bu şəkildə masaj edirsiniz 5-7 dəqiqə ərzində. Nə çox bərk, nə də çox yumşaq. Sonra isə bu serumdan, bu pipetka kimidir. Belə edirsiniz, 30 damcı başınıza damızdırırsınız. Ondan sonra barmağınızla bu cür yumşaq şəkildə onu masaj edirsiniz ta ki quruyana qədər. Haradasa ay yarımdan sonra artıq təsirləri görünür və bilinir. Fasilə verilsə, təzədən saçlar əvvəlki halına qayıdır. Yəni, bu belə deyil ki, siz edəcəksiniz, saçınız əmələ gələcək və bu qalacaq. Yox, avamlı olaraq bundan istifadə etməli olacaqsınız. Və sonra başda kəpəyi də artırır. De, baxa bilərsiniz, yəni öz saçlarımdır, nə əkdirmişəm, nə bir şey etmişəm. Belə.